ABŞ-ın Florida ştatındakı zooparkın timsahı əməliyyat olunub. Big Az xarici mətbuata istinadən xəbər verir ki, əməliyyat nəticəsində timsahın mədəsindən ayaqqabı çıxarılıb. Anket ləqəbli heyvan zoopark ziyarətçilərindən birinin ayağından üstünə düşən ayaqqabını udub. 3,4 metr uzunluğu olan timsah yerli baytarlıq tibb kollecinin həkimləri tərəfindən əməliyyat olunub. Hazırda zooparkdakı qəfəsində olan timsah sağalmaq üzərədir.